Fahişeliğinin özünüzü təqdim edin. Ad, familia, doğum tarixi, doğum yeri. Abdullayev Qadir Zinsanoğlu 1972 yıl aprel ayının 21-də Ermənistan SSR-i Basakeçer rayonu, sonra ad değiştirmişler, Deniz rayonu, Subatan kəndindən adı olmuşlar. Deportasiyadan əvvəlki xatirələrinizi paylaşın, xahiş edin. Orta məktəbi Subatan kənd 8-li məktəbini bitirmişler və sonradan qonşu kənddə, hansı ki orada erməni və azərbaycanlılar qarşı kənd yaşayırdılar. Bir ildə 9-cu sinifi orada okudum və orada ümumiyyətlə, elə bir ərəfə 1987-ci ildə artıq Ermənistanda, Qərb Azərbaycanda artıq ermənilər rəsmə dövlət səviyyəsində ayağa qalmışdı. Əhali onları istəyirdilər ki, Qarabağ Azərbaycana, Ermənistana birləşdirilməsindən bağlı nümayişlərə çıxırdılar və yerli əhalini orada yaşayan Azərbaycanlıları incitməyə başlayırdılar. Çünki bizim rayon ermənilər yaşadığı bir ərazi idi. İstər-istəməz kəndlər, Azərbaycan kəndləri, böyük əksəriyyət Azərbaycan kəndləri idi. Onlar rayon mərkəzinə gedirdilər və lazım olan zərli əzab məhsulları falan burada almalı olurdular. Ona görə də istər-istəməz saqqallar deyirdilər, hansı ki onlar deyirlər ki, İrəvandan, İrəvan yaxınlığından gəlirdilər, istiqamət verirdilər. Burada cavan uşaqları ya Azərbaycanlar daşqalar edirdi, onlar incidirdi, söhürdü, ümumiyyətlə də təhqir edirdilər belə. Və da belə bir mərhələyə gəldi çatdı. Əsasən də orta məktəbdə sinif yoldaşları arasında bir də görün ki, ermənilər və Azərbaycanlılar ayrı-ayrı tek qruplar qrupda oxuyurdular. Yəni ermənilər ayrı qrupda, Azərbaycanlılar ayrı qrupda. Onlar arasında da istərsəniz görürüm ki, dava düşürdü. Gəldi ermənilər sataşırdılar. Azərbaycanlıları məcbur edirlər ki, davaya. Bu da istərsəməz gəlirdi sonluqda. Dava ilə nəticələnirdi. Burada istərsəməz kan tökülürdü. Və xoş vəziyyət deyil. Artıq biz dərk etməyə başladık ki, geçicə bu əhali sıxışdırılır və 88-ci ildə məcbur oldum mən ölkətdən çıxdım və başqa bir kəndə orta məktəbə getdim. Orada okudum, bir 4 ayda orada okudum. Və son anda bizim dairə soyuq havalar gəlirdi. Soyuq havalarda da təsəvvür edirsiniz, kətdə qaz yox idi, ona yanacaq yox idi. Əhali əsasən odundan, kömürdən və yaxud da o salyarkadan dedilər, ondan istifadə olunur yanacaq kimi, qışda, yəni evlərin isidilməsində. Və işığımızı artıq kəsməyə başladılar. Düzdür, suyu dağlardan gəlirdi və su istər-istəməz biz götürə bilirdik. Amma işıq kəsilirdisə, təsəvvür elə rayon mərkəzinə artıq gediş-gəliş kəsilirdisə, və bizim orada yaşama imkanlarımız artıq sıfıra yaxınlaşırdı. Eyni zamanda da erməni mərkəz ümumiyyətlə Moskvaya müraciət eləmişdi, orada Sovet ordusu artıq gəlmişdi. Təsəvvür edirsiniz, məsələn, bir müdaxilə eləyirdi Sovet ordusu. İndi məqama gəlib çatıram. Təsəvvür edirsiniz, Azərbaycan kəndi, bizim kənd, heç bir erməni yoxdur. Və bizim kəndə gəlib Sovet ordusunun müəyyən bir hissəsini yerləşdiriblər, əllərində avtomat. Və yerli halədə əl yalın. Və onlar, biz axsaqqallar da Rusiyyini bilənlər gelib soruşurlar. İstərsən, bizim cəmaat onlara hörmət edirlər, yemək də verirlər falan edirlər və ünsiyyət yaranmağa çalışırlar ki, yəni bunlar nə üçün, nə məqsədə gəlirlər? Onlar qeyd edirlər ki, biz erməni halisini sizdən qurmağa gəlmişik. Əslində, əks bir məsələdir. Əslində, biz orada incidilirdik, biz orada təhqir olunurdu, təqib olunurdu. Biz əslində orada ermənilərdən qorunmalıydıq, erməni silahlarından qorunmalıydıq. Onlar çünki silahlanmışdılar, əməli başlı, saqqallar deyilən bir qrup yaranmışdı. O saqqallar hər an müdaxilə edir. Təsəvvür edirsiniz, tim məntəqəsi tutaq, elə kənd var idi, yox idi. Və xəstələnirsə, məcbur ordunsan rayon mərkəzinə zəng eləyəsən və rayon mərkəzindən təcil yardım gəlir. Sən xəstəxanaya aparır, xəstəxanaya aparanda həkimlər kimlərdir? Ermənilərdir. Və onlar hansısa bir iğnəni vurub öldürürsə, həkimin yazdığı da yardım məsələdir ki, daşdan keçir. Və bir yazırlar, rəy tutmasından getdi və yaxud nədənsə getdi. Və o cür də yəni sənətləşdirirlər, onun üstündə səsimizə səs verən yox idi, harayımıza haray verən yox idi. Və biz hara müraciət edəcəyimizi belə bilmirdik. Çünki Moskvaya da müraciət edirdi, Moskvaya da heç baxmırdı. O devirdə aydın məsələ idi ki, Moskvanın özündə ermənilər, ermənin lobbisi çox güclüdür və ermənilərin səsi aydın eşidilirdi, daha güclü eşidilirdi və bizim haqq səsimizi eşidən elə bir necədir, qurum yox idi. Deportasiya hadisələrini necə hatırlayırsınız? Həm özünüzün yaşadığınız,
Həm qohum əqrəbənin, dost tanışların Bax, təsəvvür edirsiniz, biz elə bizim kəndimiz ağacı, mən öz kəndimizə deyirəm. Hərdəsə bir 80 ev, evə yaxın kəndimiz 80 ev var idi, təsərrüfat var idi. O yuxarı tərəfdən, ta yuxarı zağal deyirəm bir kənd idi, orada erməni ilə qarışıq kənd. Ondan gəlir ta ki, sol tərəfə Qızılbək kəndi idi, Yaxbızı kəndi idi, Gödək Bulaq idi. Və bunlar da erməni kəndi idi, əhatə olunmuşdu. Və biz istərsənə Çaxırlı kəndinə keçib getməli idik. Gəlmədi Azərbaycana, əgər pənah gətirilsə, orada da erməni ilə qarışıq bir kəndi idi, tüsülü, ümumiyyətlə təmiz erməni kəndi idi. Və rayonun özündən keçməli idi, rayonun özündə bir hamısı erməni idi. Və Böyük Məzrə deyilən ərazidə yenə Azərbaycan ermənilər qarışıq. Yəni belə bir relyefdə, belə bir mövqədə yaşayan bir kənd artıq məcburiyyət qarşısında qaldı, gördük ki, işığımız da kəsildi, artıq verilmir. Xəstəxanaya gedənləri incidirdilər və yaxud da gördüyünüz neçəsin orada, misal üçün, rayonda bilirdi ki, filan kəs getdi, artıq xəstəxanada onu öldürdülər, gətirdilər, heç dəxil onu deyir ki, eləsi var ki, onun üstünü götürmədilər, bax, elə bir vəziyyətdə qaldı. İndi özünüz də bilirsiniz ki, bu dəqiqə heç qəbristanlıqlar belə qalmışdı. İndi son devirlərdə müxtəlif yollarla Rusiyada yaşayan da bizim o kənd sakinləri hansısa formada oradan videolar gətirdilər, belirtdilər, çəkdirdilər. Baxırsan ki, ümumiyyətlə heç qəbristanlıq, heç burada elə bir qəbristanlıq olmuyor. Yaxşı, evlər qalıb, yaxşı bunun qəbristanlıq olmalı idilər. Əsrlər boyu burada yaşayırsa, qəbristanlıq olmalı idi, burada xardısı göstərməlidir. Gətirirlər orada bizi daş mədanı var, daş mədanından torpağı götürüb töküblər ora, düzənliklər heç orada elə bir qəbir daşları qalmıyır. Yəni, ev çox belə acınacaqlı məsələ budur ki, biz bilirik ki, Qarabağda ermənilər taşı da aşı da qoymadı. Amma kətdə də onlar, bax, eyni mövqəni sərgiliklər. Yaşayan orada ümumiyyətlə, bax, bizi çıxartdılar, mona bir ölkə yaradılar orada. İndi Holokost da deyirlər ki, Holokost soyqırım. Belə götürəndə bizim başımıza gətirilənlər Holokost soyqırımdan daha dəhşətlidir. Bunu sadəcə onu araşdırıb, ümumiyyətlə, beynəlxalq arenaya çıxarmaq lazımdır. Sizin xatirinizdə olan, eşitdiyiniz, bildiyiniz hadisələrdən biraz məlumat verin. Hadisələrdən belədir. Bax, tutaq ki, qonşu kətdə nə elədilər? Qonşu, bax, qurban adında bir şəxsi öldürdülər. Onu, ümumiyyətlə, Balaməzər kəndindən idi. Sonra mənim babam, atamın əmrisi var idi, Mehdi kişi, 105 yaşında. O, ümumiyyətlə, o devirdə də qaçınlıq devrini görmüşdü o vaxt. Uşaq olmuşdu, əvvəlki devirləri görmüşdü. Və bizə elə bir müraciət elədi ki, əhali çıxa bilmir. Çünki getsə, yolda artıq hazır vəziyyətdə ermənilər dayanmışdı, saqqallar məlumatlar verirdi. Biz də orada öldürə bilərdilər. Vertolyot göndərildi Azərbaycana. Və yazıq kişi çıxmaq istəmirdi. Deyirdi ki, onsuz da dəfələrlə getmişik, gəlmişik belə. O faciəni o qədər görmüşdü ki, o devirdə elə bir təsəvvür 18-ci ildə Bizim kəndin cəmaatı çıxanda, onda da soyuqlu, qarlı, küşlü gün vaxta çıxmışdı. Çünki o Mehdi babam danışırdı belə. Deyir, biz deyir, çıxdıq və Şirəli adında bir nəfər bilmirdi, deyirdi, artı kətdə cəmaatı. Şirəli deyir, qalağa saldılar, qalaq da bilirsiniz nə idi, o gərmədən hazırlanırdı. O gərmə qalağına deyir, salıb, deyir, yandırdılar, deyir. Mən deyir, uzaqdan deyir, onu hələ də deyir, o gözünün qarşısında O faciə, o səhnə deyil, heç vaxt deyil, getmirlər. Diri-diri yandırmışlar. Diri-diri yandırmışlar qalığı atıb, deyir, ondan o kişi qorxmuşdu. Və siz sətə bilirsinizmi, Mehdi babam Vertolyotda, o elə bildi ki, yenə də ermənilər töküldülər, gəldilər, o mədanda çünki işləyirdilər, orada ermənilər də işləyirdi. Və yaşlı adam idi və onun rəyi Vertolyotda partladırdı və biz üzrə onu gətirdik, gədəb edədəfin elədik. Və bax, o faciəni, misal üçün, mənim babalarım da görmüşdülər, bizə danışırdılar. Mən də yenə deyirəm ki, iş edirdik. Oradakı əmlak, mal, mülk, hamısı oradan sizə bir nəsə kompensasiya, heç bir kompensasiya verilmədi. Erməni hökuməti bütün dünyaya çəkdi. Əslində, bax, belə idi ki, o Sovetin devrində yaşayırdıq və bizim evlərimizin belə sənədləri yox idi. Deyəsən, sənət verilmişdi, elə bir şey yox idi. Sadəcə orada bir qeydiyyat kimi qalırdı, qeydiyyat. Bizim orada pasport qeydiyyatımız var idi. Bir də sadəcə belə də, indi deyil ki, çıxarış, o çıxarış yox idi aslında bizdə. Onun 150 kənddir yəni? Əlbəttə ki, orada bizim babalarımız orada olubdu. Mən orada qeyd elədim, ata babam, nənə, anə, babam, qonşu kənddən çalışan oradılar, ata babam orada. Biz neçə babam orada yaşayırdılar, orada dünya gəliblər, orada doğulublar. Sonra da biz dünya gəlmişik, yaşamışıq. Heç bir əmlakda söhbət gedə bilməz və bizim evimiz bir açıq durubdur. Demirəm də videolardan gətirirlər, videolarda da görüntülər görsənir ki, demək o 80 evdən 30-20 ev qala qalmıyor. Çünki hamısını da çürüblər, dağıdıqdılar.
Azərbaycana gəldiyiniz ilk illərdə necə idi münasibət? Yəni o vaxtın Sovet hökuməti sizə sahib çıxdı mı? Kompensasiya, ödənişlər nəsə bir şey elədi mi sizə? Aslında Sovet hükümeti sahip çıxdı demezdim. O, Sovet hükümeti ümumiyyətlə əgər sahip çıxsaydı biz onda geri geç o torpaqlardan çıxmayaydı. Sovet hükümeti aslında şərait yarattı və biz bu faciələrini heç vaxt unutmamalıyıq ki, əsrlər boyu bizə nə gəlibsə də Rusiyadan gəlib. Bizim başımıza gələn bəlalara, mən misal üçün ermənilərdən qabaq Rusiyanı mən günahlandırıram. Ona görə ki, Rusiya onlara şərait yarattı. Ümumiyyətlə bizim torpaqlarda hələ Şopenin o siyahi alması götürəndə o devirlərdə bizim Göyçəmə halında 15 ailə erməni ailəsi yerləşdirdi bu vaxt. O erməni ailəsi yaşayıb. Sonra zaman-zaman Suriyadan, İrandan, Türkiyədən və digər ölkələrdən gətirib orada bizim torpaqlarda yerləşdirdilər. Bizim mülkümüzü və əmlakımızı onlara hədiyyə ediblər. Və yeganə deməli tarixən oxuyursan belə o qədər insanın başını düşüb biz oluşur. Bir ölkə digər bir ölkəni işğal edib, əhalisini sürgün edib, sənətkarlarını götürüb aparıb, öz ölkəsində işlədib. Amma bir ölkənin torpağını digər bir millətə hədiyyə eləmək, bunu ancaq Rusiya edib və bizim başımızda faciəni Rusiya gətirib. Siz təsəvvür edirsinizmi? 1828-ci ildə, mart ayının 20-sində bizim ən əziz bayramımız Novruz bayramı. Nikolay Lərətlərmə, Müsləman imzalayıb ki, bizim torpaqlarda, Qərbi Azərbaycanda Ermənistan erməni əyaləti yaradılsın. Bütün bəlaların hamısı bu əyalətin yaranmasından sonra başlayıb. Bəli. Bu dəqiqədə bir imkan yaransa ki, ora geri qayıdasınız və ora yerləşəsiniz. Necə? Razısınız mı? Hansı şərtlərlə? Doğrusu, bax, bu 4 dəfə, 5 dəfə ümumiyyətlə bizim babalarımız da zaman-zaman orada Rusiyanın əlindən ermənilər çıxarıblar. Və təzədən geri qayıdıblar. Biz elə bir təsəvvürlük bir 5-ci nəsil hesab olunuruq ki, o torpaqlardan deportasiya olmuşuz zorla. Əlbəttə ki, torpaqla yaşamışıq, oradan adam olmuşuq, 16 yaşa qədər mən orada büyümüşəm. Mənim ürəyim orayla döyünür və gecələr yuxularda belə oranı görürəm. Amma söhbət nədən gedir? Yaxşı, mənim babalarımın başına gətirilən faciə sonradan mən yaşayacağım. Bunu zəmanət veriləcəkmi? Zəmanət hansı formada olacaq? Amma söhbət indi bugün şükür olsun Allaha ki, Qarabağ torpaqları azad olunubdur və indi Qərbi Azərbaycan məsələsi, Zəngəzur məsələsi ortalıqdadır. Mən hansı müsahibə məsələni təkliflərini sürərdim ki, o 1918-20-ci ildə Azərbaycan Demokratik Respublikası yaranmışdır və onun 114 min kvadrat kilometr ərazisi olubdur. Düzdür, indi ermənilər də deyirlər ki, tap beynəlxalq qanunlara görə bir dövlət yaransın. İndi o vaxt icazə verilib, nəsə bir 9-10-6 min kvadrat kilometr ərazisi erməni dövləti, bir Ararat Respublikası yarandı. Biz əgər Azərbaycan Demokratik Respublikasının varisi kimi özümüzü hesab ediliksə, onda biz, bax o Göyçə mənim anadan olduğum o kənd, o 20-ci ilə qədər Azərbaycan ərazisi olubdur. Mən istəyərdim ki, ora Azərbaycan Respublikasının vətəndaşı kimi geri dönüm. Və onda mən bilərəm ki, zəmanətlidir. Gedərəm atababa yurdumda oranı şenləndirərəm, orada qrup yaradaram. Neyse de hansısa məşğuliyyat varsa ona uyğun olur, o məşğuliyyatla da məşğul olur. Əlbəttə ki geri dönmək hazırım. Çox sağ olun müsahibiniz üçün. Orada arzu edirəm.